Bir alim danışır, bir dəfə o qədər utandım ki, getdim bir dəlixanaya, getdim görüm dəlilərin vəziyyətini tədqiq eləməyə. Deyir, ən o qorxulu dəli idi, xəstədə, dəli deyəndə xəstə, zəncirə vurmuşdular, baxırdı. Mən deyir, görüm, fikirləşdim ki, bunu görüm, diqqətini nə ilə cəlb eləyə bilərəm. Nə indirəm, görəm, biganədir, heç mən tərəfə baxmır. Çəkildim, bu yandan gedirəm, baxıram, görürəm, tərpənmir. O yandan baxıram, tərpənmir. Bu gözün qırpmır, elə düz baxır qabağa. Üzümün qiyafəmi dəyişirəm, falan eləyirəm, deyib, baxdı, dedi, ilahi şükür olsun sənə. Gör, kimi zəncirə vurublar, kim azad gəzir. Heç bu ədalətdir ki, məni zəncirləsinlər, bu azad gəlsin. Bunu deyəndə mən utandım, xəzalət çəkdim. Ki, mən buna dəli deyirəm, bu mənə gülür. Dəliliyin bir alim danışır, bir dəfə o qədər utandım ki, getdim bir dəlixanaya, getdim görüm dəlilərin vəziyyətini tədqiq eləməyə. Deyir, ən o qorxulu dəli idi, xəstədə, dəli deyəndə xəstə, zəncirə vurmuşdular, baxırdı. Mən deyir, görüm, fikirləşdim ki, bunu görüm, diqqətini nə ilə cəlb eləyə bilərəm. Nə indirəm, görəm, biganədir, heç mən tərəfə baxmır. Çəkildim, bu yandan gedirəm, baxıram, görürəm, tərpənmir. O yandan baxıram, tərpənmir. Bu gözün qırpmır, elə düz baxır qabağa. Üzümün qiyafəmi dəyişirəm, falan eləyirəm, deyib, baxdı, dedi, ilahi şükür olsun sənə. Gör, kimi zəncirə vurublar, kim azad gəzir. Heç bu ədalətdir ki, məni zəncirləsinlər, bu azad gəlsin. Bunu deyəndə mən utandım, xəzalət çəkdim. Ki, mən buna dəli deyirəm, bu mənə gülür. Dəliliyin